Bu ilki buraxılış imtihanlarının nəticələri Gəncə məktəbliləri üçün daha ürək açandı. 98 şagird 250 baldan yuxarı nəticə göstərib, bir nəfərsə ilk dəfə 293 bal toplayıb. Buraxılış imtihanında ən yüksək balı 32 nömrəli orta məktəbin şagirdi Səlminaz Orcoba toplayıb. Bununla o şəhər üzrə rekorda imza atıb. Onun təhsil aldığı məktəbin 92 şagirdindən 13 nəfəri imtihanlarda 200 baldan yuxarı nəticə verib. İqtisadiyyatçı olmaq istəyirəm. Bunun üçün də UNIQ Universitetini seçmişəm. Bu arzularımıza nail olmaq üçün gecə-gündüz çalışırıq. Ona görə də bütün şagirdlərə uğurlar arzuluyorum. Bu illeri benim sinifimde de çok yaxşı yüksek uşaqlar, yüksek neticeler gösterdiler. Biz hamımız buna çok şadıq, çok fəxr edirik uşaqlarımızla. Ve ümit bəsləyirəm ki, gelecekte de bunlar həmişə birinci olacaklar. 39 nömrəli məktəbin 182 məzunundan 10-nun göstəricisi 250 baldan yuxarıdır. Digər bir məqam təhsil ocağının 3 şagirdinin Respublika Fən Olimpiadasının final mərhələsinə vəsiqə qazanmasıdır. Buraxılış imtihanında 291 bal toplayaraq məktəbimizdə ən yüksək nəticəni əldə etmişəm. Gələcəkdə məqsədim hakim olmaq. Bu uğurum üçün bütün müəllimlərimə, valideynlərimə və bütün əziyyətli olanlara təşəkkürümü bildirirəm. Buraxılış imtihanında 291 bal yığaraq yüksək nəticə əldə etdim. Gələcəkdəki məqsədlərimdən biri hüquq fakültəsinə qəbul olmaqdır. İndi qarşımda blok imtihanı durur və ümidim orada da eyni şəkildə yüksək nəticə əldə etməkdir. Və bunun üçün də çalışmağa davam edəcəm. Dövlət İmtihan Mərkəzinin nəticələrinə əsasən göstəricilərimiz həqiqətən çox gözəldir. 10 nəfər məzunumuz 250-dən yuxarı bal toplayıbdır. 30 nəfər məzunumuz 200-dən yuxarı bal toplayıbdır. Və bu məzunlarımızdan 7 nəfər fərqlənmə attestatına düşəcəkdir. Xatırladım ki, şəhər üzrə ən yüksək bal toplayan şagirdlər 291 bal, 2 nəfər şagirdimiz bal toplayıbdır. Eyni zamanda 288 və 277 və bu qaydada davam edir. Bu tədris ilində Gəncə Daşkəsən Regional Təhsil İdarəsinin tabeliyində olan rayonların da orta məktəblərində məzunların nəticələri yüksəkdir. Şagirdlərin tədris nailiyyətlərinin artırılması, tədrisin keyfiyyətinin daha da yüksəldilməsinə stimul verir, müəllimlərimiz daha da həvəslə çalışırlar. Bununla başqa bu dövlətimizin təhsil olan diqqət və qayğısı nəticəsidir. Ümumi təhsil məktəblərində tədris tam davam etdirilir, 11 sinif şagirdləri dərslərdə iştirak edir. Bu dərsli bitəndə bir davam edəcəkdir. Ali məktəblərə qəbul imtihanlarının birinci mərhələsi isə mayın 20-sindən iyulun 23-ünə kimi təyin olunan qrafiklə davam edəcək. Abituriyentlər buraxılış imtihanında toplanılan balla qəbul imtihanında əldə edilən nəticə toplandıqdan sonra ali məktəblərə seçim mərhələsi başlayacaq. Elnur Vahidoğlu, Rüfət Vaqifoğlu, Gəncə.